Qondarma erməni soyqırımının 100 illiyi ərəfəsində Londonda Ermənistan səfirliyi qarşısında nümayiş keçirilib. Böyük Britaniyada təhsil alan Azərbaycanlı tələbələr tərəfindən təşkil edilən aksiyanın əsas tələblərindən biri ötən il erməni hərbçiləri tərəfindən Kəlbəcərdə ata-baba yurdunu ziyarət edərkən doğma torpaqlarında girav götürülən Dilyəm Əskərov və Şahbaz Quliyevin azad olunması olub. Aksiyaya qatılan Azərbaycanlı tələbələrin əllərində tutduğu plakatlarda Dağlıq Qarabağ Azərbaycandır. Dilyəm Əskərov və Şahbaz Quliyevə azadlıq. Ermənistan beynəlxalq hüquq normalarını pozur və digər bu kimi şüarlar yazılıb. Ermənistanın işğalçılıq siyasətinə qarşı keçirilən etiraz aksiyasına milli qəhrəman Çingiz Mustafayevin oğlu Fuad Mustafayev də qatılıb.